Yuxuda nar görmək. Yuxuda nar görmək yaxşı bir əlamətdir. Öz vaxtınızı səmərəli işlərə ayıracağınıza işarədir. Nar bərəkət simvoludur. Nar yuxuları ümumiyyətlə müsbət bir yuxu hesabı olunur. Yuxuda nar görmək ailə vəziyyətinizə görə fərqli şəkildə yozulur. Məsələn, evli deyilsinizsə, yuxuda bir narı görmək bəxti, evlisinizsə, uşağı göstərir. Yuxuda turş nar yediyini görən adam, əgər real vaxtda da narı turş yeməyi xoşlayırsa, bu o deməkdir ki, mal-mülk sahibi olacaq. Əgər zəngin biridirsə, malı-mülkü daha da artacaq. Yuxuda nar qabığı yemək, xəstəliklərdən qurtulmağa, şəfa tapmağa işarədir. Yuxuda nar ağacı görmək, zəngin və səxavətli bir insanın sizə yardım edəcəyinə yozulur. Əgər yuxuda nar ağacında yetişən narları dərdiyinizi görmüsünüzsə, xəstəlikdən şəfa tapmağa, maddi cəhətdən rahatlaşmağa, gələcəkdə sizi gözləyən sevincli, dinc həyata şərh olunur.